Bu gün Azərbaycana söyüş kampaniyasını yaradanların və bunu birbaşa icra edənlərin bir çoxu qopnikləridir. Avara, cinayət törətməyən, amma cinayətə bərabər işlərlə məşğul olan, savadsız, yaxşı təhsil görməyən və oxumaq istəməyən, öz üzərində işləməyən bir avara bir insanlardır. Bax, bəli, bax, bu qopniklərdir və onların bir çoxu qopnikdir. Və Azərbaycanda bugün hakimiyyətə gəlmək istəyən, liderlik iddiası qoymaq istəyən insanların da ətrafındakıları, onun tərəfdarlarının hamısı birbaşa, bəlkə də 90% qopnikdir. Təhsilsiz, mədəniyyətsiz, dünya görüşü sıfırın altında, bəlkə də ömründə bir kitab oxumayan, tam olaraq özünü həyatın müsbətlərindən təcrid edib ancaq mənfi yüklənən və mənfi gedən insanlardır. Mənfi düşünən insanlardır.